Bilirəm, mənim mahnımın pərəstişkələri var, baba mahnısıdır. Bilirəm, telefonuma da mesaj gəlib, bir sağlıq daha yola sabah verəmişim. Qonşu haqqı Allah haqqıdır. Qonşumu iki dəhlizdə ki, Allah taala bir hesab versin. Ona görə qoy bütün qonşuları, yaxşı qonşular var olsunlar, yaxşı qonşular. İnşallah bu sağlıqdan sonra o mahnı oxuyacaq, sonra ardıcıl kirmələr sağlığı gəlir. Buyurun, buyurun, bir-birindən gözəl, mehriban qonşular. Ay güzel, ne çersin? Oğlum, elmanı diyelim. Bir gittim, bir gittim, bana lazım. Deməli, o qədər sevindim həm bu el obamın, bir də uşaqlıq mənim məhləmim. Səndim elə uşaqlıq illərimi yadıma tutdu. Hamıza mən qədər salam. Çox sağ olun. Özümə suallar edirəm hərdən, əyəm beləm yarandı ürəyim mənim. Ahuzar çəkib ələm, qürbət ölkədə, valla toylardan ayrım olur ürəyim mənim. Ay, toylardan ayrım ürəyim sənim. Onsuz da yaşamağın ömrü bir dərddir. O bir qonaqdakı tez gedəcəkdir. Yazılmış qanına nə edəcəkdir? Yaşasa yüz ildə ürəyim mənim. Qoy yaşasın yüz il ürəyim sənim. Yüz il ürəyim sizim. Allah can sağlığı, ömür uzunluğu, bütün qonşuluqdan əsir olmaq. Var olun, buyurun. Çox sağ olun. Hansı zakazı deyirsiniz, yerinə getirə bilərlər. Valla görürlər kəndə də bələtçi lazımlarınızı var. Düyün, qabaq qansı, oxu, akşam. İbn Allahımız haqqına bu
Qonşuları sağında demək istəyirəm ki, qabaq mənə soğuk qadası qalım dedi. Qabaq mənə, mən də sizə soğuk verəm. Thank you.
eləyir ocaq dostların xayişi ilə Türk mahnısı, babam, o benim babam, elə mi deyim ben? Kərman, kardeş, oxuyacaq. Bəli, oxuyarım, sevə-sevə. Kəş biz tələsməyək. Çox rica edirəm, məclisi boşaltmayaq. Hələ saat neçər ki, biraz biz tələsik qalxıq. Vallahi, Tiflisdən samolyota minik Almata getməyə, tez-tez sahana baxdıq. Güya biz samolyotdan tez çatacaq, yox. Toydur, əyləşək, gözəl istirahat eləyək, sizə qurban. Gəlsin. Var olsun, bu mənə sipariş edənlər də, dinləyənlər də. Çavşarıq daha da yaxşı olur. Görmemiş, rahat nedir bilmemiş, gözyaşı
Maşallah, maşallah. Çok güzel, çok güzel toy aparırsınız bu akşam. Hakikaten ben bu akşam istirahate gelmişim. Kumadalığa yok, söz gibi yok istirahate. Musiqi de ağladı, bacımız da çok güzel. Çok güzel okuduğumuzda indi bu gruptan yoktu. Özü de ben imam dinliğinde otururam. Saligeli çalmak, okumak buna deyirler. Ben tarif demirəm, ama hakikaten böyle lazımdır. Çünkü güzel, göz değmesin. Var oğlum, var oğlum, Allah razı. Ve sizin simakızda bütün sənətkarların sağlığı olsun. Elə Azərbaycanımız da, Qabalımız da, çoxdur burada okuyanlar da, hamısının mən qədəsini aldım ki, çalıb okuyanlar da. Çoxlu-çoxlu da onlara salamlarım var. Eğer burada iştirak edirlər, yaxınlaşsınlar, onlara da söz verək, deyək, gülək. Ben sağlıqım deyəyindən sonra. Kocalmamışam, bir balaca söğüt de evde, karasuda çinmiş işten o şahlaşı, cavanlığı uşaqlığı yarı salmış. Arabir yok, Eynaz baba da okuyacak ha, bir az bir vatlasın. İnşallah, inşallah okuyarım, ya da okumuruk. Kirveler var olsun, kirveler. Yine teze kirveler, ne söz var? Bir iki sağlıktan sonra. Ben size verebilirim, görmek mənasında ancak siz oynayıp gedenden sonra koyu davranırsınız. Ona göre biraz sabırlıyı başlayacağız. Ne vaktiyseniz biz hazırız. O ilk şöhre kirveler, yani bir vaxtı birine Almanya'nın kanadalı geliyende dedim, ay şöhre burası, neyim ben acım tuttum deysem bu şöhre. İlk şöhre. Şimdi ilk kirveler. Gelsinler, karşılıyorum. Adil, evet. Adil'i evaz eden Ağali, Nergis, Elhan, Teller. Buyurun. Yakınlaşın, siz de hayır duanızı bildirin. Sonra şenlenmek size borç olsun. Ben Ağali'a mı dersen bayırda gördüm. Terek sesimiz çatır gelir. Öyle mi? Aha. Onların adından evaz eden kim varsa yakınlaşsın. Elhan, Teller. Çok şükür ki burada olan nümayenler var. Rica ederim, yakınlaşsınlar. Yok kılar, değil mi? Keçer mi ben sana? Akol ya. Ahmet abi. Gelin lan. Gediblər başda keçək onu o bir sağlıqdan oldu. Onu bir sağlıqdan sonra təzə kirbələrə qadaslamışaq söz verəcək bir sağlıqdan sonra. Olur mu? Qudalar gəlsin, Rahid Nargilə, Bəşir Səlmi. Aha, onda növbət sağlığa keçir. Rahid Nərgilə, Bəşir Səlmi. Aylanın qudaları. Rahid əmə. Rahid Hanım, haradadır? Nargile basın. Bəşir, Səlbi, salam da biz hemen. Efer sağ ol. Allah varlasın. Burada sizde de, sizde bilmem. Bilirəm, bilirəm, bilirəm. Bəşir, Səlbi budalardan var mı burada? Gelerdiniz, yakın gelerdiniz, ne olur ki? Thank you.
Geldiler, hep hamısı gidiyorlar. Böyle rahit hemen emrin evesine. Bak kardeşim oğlum, buradan kadarsını alalım. Yani bu da rahat emrine geldi. Buyurun rahat emrin, tabiçlerinizi işte. Çok güzel teşvikler olsun. Çok güzel teşvikler güzel. Güzel. Allah razı gelsin bir güzel. Nasıl müzik istiyor rey? Adını familyasını demiş. Sağ olsun. Kulağına buyurun.
de. Özlerim, bir daha toyumuz mübarek devam edir. Tənəsməyək. Allah səbir versin. Gözəl istirahat versin. Uzaqdan, yaxından gələnlər var. Lap başqa hükmətdən gələnlər də var. Tələsməyin. Hamınızı bir-bir çağırıb sizi sözlərinizi eşidəcəyik. Ancaq bugün Rəsul balanın ikinci atası, anası sayılan insanlar bugündən xoş gəliblər və onların başından gələn bütün ana bacılar, qardaşlar, aksaqqallar, var olasınız. Xahiş olunur, hamısı bu evlərə verirəm. Gəlin, bir təbrik edin, gözəlin verin. Ailənizdə yoluşmaq verir istəyirsiniz. Şəhər, sizə bunlar. Sizin sarı prestezləşdirir, ama o evlərin sonra qaçıqat yoxdur. Ha, çox sağlar, Bakıdan gələn qonaqlar var, Balkanlar, dostlar. Kevamdan gələn var, Almatadan gələnlər var, ona görə qaçmayın, artı bəkdə oyun. Buyurun, hocam anlar. Çıqlar, burayınız kim istəyir, yaxınlaşın, gəlin, söz demək istəyənlər desin, hamınız da şəhərlərin. İnşallah tort kəsdik olacaqdır. Əyni kirqələr tərəfdən bələcə bələmizə hədiyə də təqdim olacaq. Ay, gənə bəyə uğradıları. Görmüş, ümumiyyətlə, böyük toydə bəyə uğradılar, kiçik toydə uğradılar. Gətirin bələcə bəyimizi, gətirin hədiyələr təqdim olunsun. Hərzi muski, yazın. Hədiyələr təqdim olunur, onun şirinlik ortadır, onu da kəsək, qədərlərində. Əvvələn qalaşmağa gedirəm, bu döyüşə çıxı üçün. Kilvanat
Allah haqqı olasa bəlimiz 15 yaşında öyrənəcək daha. Sizə yaxşı rəqs edirəm, sizlərə qurban. Sənə